Salam əziz YouTube izləyicilərim. Sizə Bibi kasıblara bir də gözəl ev tapdı. Bibinin özü kimi kasıblara, yəni mən kasıblığımı çox hər gün yaşamışam deyə. Ona görə istəyirəm ki, ev olmayanlara hamısı ev olsun. Bu ev kreditlə verilir. Kirayə qalanlar, əlində biraz pul olanlar alıb kirayə də verə bilərlər. Kim istəyərsə Allah xeyrini versin. Bu ev 3 otaqdır. 1.6 sotun içində yerləşir. Tam təmirli evdir. Yəni lazım olsa əşyalardan ucuz qiymətli əşyalar da verir. Bu evimizin zalı da hər tərəfi cütdaşlı gələndə inşallah görəsiniz. Bu yataq otağıdır. Yəni evdə də fakt bu dəqiqə yəni gəlin qaynana külfət yaşayır yəni. Bu ikinci yataq otağıdır. Bu mətbəxdir. Bu isə evimizin qonaq otağıdır əzizlərim. Əzizləyicilərim, evin ilkin ödənişi 20 min, ümumi qiymət 40 min manat, ayda 500 manat vermək şərtlə ev yəsən razılaşdırmışam. Bu ev insan modeli. Evin kadralı var, kadralı xodda var. Burası da evin girəcəyidir. Yəni çox gözəl zövqlə tikilmiş evdir. Ev yəsi o qədər təmiz insandır ki. Yəni evə də təmiz baxıb. Yəni evi burada şıxar paltar asmaq üçün buradan girdi. Yəni qabaqdakı həyətə ev yəsi tutub. Yəni bu cür belə bir evdir. Yerdən altı da hündürdür. İki zamanı çox keyfiyyətli materiallardan istifadə olunur. Bak burada gördüğünüz divandı, stoldu, bu şkaftı, kuna mebelidir. Yani bunlar hamısı da kalır. Yine derim, her kim alarsa Allah xeyrini versin. Hörmətli izləyicilərimiz. Videomuz sonunda izlədiyiniz üçün təşəkkür edirik. Zeynəb xanım bu evi şəxsən özü sizə təqdim etmək istədi. Videonun alt bölümündə Zeynəb xanımın əlaqə nömrəsini qeyd edəcəm. Buyurub zəng edin, özündən şəxsən məlumat alın.